Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyənib paylaşmağı unutmayın. Azərbaycanda yeni doğulmuş körpələrdə koronavirusa yoluxma halları müşahidə olunub. Bu barədə məlumatı Səhiyyə Nazirliyinin Instagram səhifəsindəki canlı yayımda Nazirin pediatriya sahəsi üzrə mütəxəssisi Erkin Rəhəmov verib. O deyib ki, Azərbaycanda yeni doğulmuşlar arasında koronavirusa yoluxma halları qeydə alınıb, onların arasında ağırlaşmalar da müşahidə edilib. Rəhimov deyib ki, həmin müddət ərzində körpələrdə daha çox tənəffüs və ürək problemləri müşahidə olunur, amma yaxşı tərəfi də odur ki, onlar böyüklərə nisbətən xəstəliyi daha yüngül keçirirlər. Bugün MDB dövlət başçılarının videokonferans rejimində sammiti keçirilib. Sammitdə Rusiya prezidenti Vladimir Putin Qarabağdakı son vəziyyətlə bağlı çıxış edib. Çıxış zamanı prezident deyib ki, hazırda Qarabağda vəziyyət sabitdir və qaçqınlar geri qaytarılır. Daha sonra o, rus atalar sözlərindən misal gətirərək deyib ki, pis sülh hətta yaxşı müharibədən də yaxşıdır. Daha sonra prezident hazırda Azərbaycan və Ermənistan ərazisində bərpa işlərinin getdiyini, həyatı vacib sistemlərin bərpa olunduğunu, əhaliyə kömək göstərildiyini və qaçqınların öz evlərinə qayıtdığını bildirib. Putin deyib ki, Rusiya sülh məramlı kontingenti əldə edilmiş atəşkəs rejiminin qarantıdır və rusların dəstəyi ilə humanitar yüklər çatdırılır, ərazilər minalardan təmizlənir. Sammitdə çıxış edən prezident İlham Əliyev ermənilərin işğal altında saxladığı torpaqlarımızda etdiyi vandallıqlar barəsində məlumat verib və deyib ki, Ermənistan işğaldan əvvəl Şuşa şəhərində olan 17 məsciddən 16-sını dağıdıb, yalnız bir məscid tolerantlıq nümunəsi kimi saxlanılıb və İrandan olan mütəxəssislərin vasitəçiliyi ilə onu İran məscidi kimi təqdim etməyə çalışıblar. Prezident işğaldan azad edilmiş ərazilərdəki evlərin söküldüyü, daşlarınsa Ermənistan və İranda satıldığını bildirib. Azad edilmiş torpaqlarda 30 ilə yaxın davam etmiş işğal dövründə az qalı bütün binalar, tarixi abidələr dağıdılıb. 67 məscidin 65-i tamamilə dağıdılıb, qalan ikisi isə qismən uçurulub. İlham Əliyev eyni zamanda sammitdə İranın 30 ilə yaxın davam edən işğal dövründə Ermənistanla əlbir olaraq Azərbaycanın Cəbrayıl rayonu üzərindən Avropaya narkotik daşınması ilə məşğul olduğunu deyib. Prezident deyib ki, ötən il Azərbaycan daha əvvəl Ermənistanın nəzarətində olan İran ilə 130 kilometrlik dövlət sərhədi üzərində nəzarəti bərpa etdikdən sonra İrandan Azərbaycanın Cəbrayıl rayonu ərazisindən keçməklə Ermənistanı oradan da Avropaya narkotik vasitələrin daşınmasının yolunu kəsdi. Milli Məclisin bugün keçirilən iclasında deputat Qüdrət Həsənquliyev təbibi və Səhiyyə Nazirliyini sərt tənqid edib. O deyib ki, Azərbaycan səhiyyəsində iki başlılıq hökm sürür və bu iki başlı idarə etmə özünü doğrultmur. Deputat təklif edib ki, təbib ya Səhiyyə Nazirliyinin tabeliyinə verilməlidir, ya da Səhiyyə Nazirliyi ümumiyyətlə ləğv edilməlidir. Qüdrət Həsənquliyev eyni zamanda səhiyyə qurumlarının rəhbərlərini icbari tibbi sığorta sahəsində problemlər barədə prezidentə məlumat verməməkdə ittiham edib və deyib ki, əgər onlar işlərini bacarmırlarsa, xaricdən mütəxəssislər bu işə cəlb edilsin. Deputat eyni zamanda icbari tibbi sığorta üzrə Dövlət Agentliyinin fəaliyyətinin araşdırılmalı olduğu onu deyib. Sabiq baş prokuror Səfir Eldar Həsənovun bugün baş tutmalı olan məhkəmə prosesi təxirə salınıb. Buna səbəb keçmiş Səfirin fiziki durumu olub. Belə ki, Eldar Həsənovun vəkili Valeh Mehraliyevin verdiyi məlumata görə Eldar Həsənov Dövlət Təhlükəsizliyi Xidmətinin hərbi hospitalına köçürülüb. O, hipertoniya və digər xəstəliklərdən əziyyət çəkir.
Bugün oktyabrın 15-də səhər saatlarında qanunsuz erməni silahlı dəstəsinin üzvləri tərəfindən mülki tibbi yardım maşınından istifadə etməklə Ağdərə istiqamətində bölmələrimizə qarşı növbəti terror təxribat cəhdi qeydə alınıb. Azərbaycan Müdafiə Nazirliyi qanunsuz erməni silahlı dəstə üzvlərinə xəbərdarlıq edib. Xəbərdarlıqda deyilir ki, mülki tibbi yardım maşınlarından hərbi məqsədlər üçün istifadə edilməsi qəti yol verilməzdir. Terrorçulara xas olan metoddur və beynəlxalq humanitar hüquq normalarının kobud şəkildə pozulmasıdır. Nazirlikdən bildirilib ki, əgər erməni silahlı dəstələri terror təxribat xarakterli fəaliyyətlərini dayandırmazsa, Azərbaycan ordusu tərəfindən qətiyyətli cavab veriləcək. Rusiyanın baş prokuroru Azərbaycan əsilli biznesmen Telman İsmayılovun ekstradisiyası üçün Montenegroya rəsmi sorğu göndərib. Prokurorluğun mətbuat xidmətindən verilən məlumata görə Telman İsmayılovun cinayət məsuliyyətinə cəlb olması üçün Rusiya Federasiyasının ekstradisiyasına dair oktyabrın 7-sindən sorğu göndərib. Lakin hələ ki Montenegronun Ədliyyə, İnsan Haqları və Milli Azlıqlar üzrə Nazirliyindən rəsmi cavab gəlməyib. Xatırladaq ki, Telman İsmayılov və qardaşı Vagif iki nəfərin qətlini sifarişində şübhəli bilinirlər və eyni zamanda onlar qanunsuz silah dövriyyəsində ittiham olunurlar. Rusiyada məhkəmə qərarı ilə onlar barəsində qiyabi həbs qəti imkan tədbiri seçilib. Xatırladaq ki, İsmayılov artıq bir neçə ildir ki, Montenegroda yaşayır. Milli Hidrometeorologiya Xidməti oktyabr ayının 18-dən 21-nə kimi ölkə ərazisində qeyri-sabit hava şəraitinin olması ilə bağlı vətəndaşlara xəbərdarlıq edib. Xidmətdən verilən məlumata görə, Bakıda və Abşeron yarımadasında oktyabrın 18-dən 21-i gündüzədək fasilələrlə yağış yağacaq. Güclü şimal-qərb küləyi əsəcək. Havanın temperaturu oktyabrın 20-21-i günlərində ötən günlərlə müqayisədə 3-6 dərəcə aşağı enəcək. Azərbaycanın rayonlarında oktyabrın 18-dən 21-i gündüzədək hava şəraiti qeyri-sabit keçəcək, bəzi yerlərdə şimşək çaxacaq, arabir yağış yağacaq, ayrı-ayrı yerlərdə leysan xarakterli olacaq. Dağlıq ərazilərdə isə qar yağma ehtimalı var. Qərb küləyi bəzi yerlərdə güclənəcək. Çaylarda sululuğun artacağı, bəzi dağ çaylarında isə qısa müddətli sel keçəcəyi istisna olunmur. Havanın temperaturu ötən günlərlə müqayisədə 4-7 dərəcə aşağı enəcək. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.